قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. الأبد للناس سلسلة السلاميز devam edir. Və bu gün biz Mədinə tədris kursunun ikinci kitabının 26-cı dərsini keçəcəyik. Və bu dərsdə biz əsasən feillərin quruluşca növləri və həmçində feilin növlərindən biri olan misal feilləri öyrənəcəyik. Və bundan əlavə biz daha iki qrammatik mövzuya toxunacağıq və bunlar da ət-təsğiru, yəni isimlərin işitmə mənası və bunun düzəlməsini öyrənəcəyik. Və həmçində hə huva zə, yəni huva həzənin deməli birləşmiş formasını və həmçində buna oxşar ifadələri öyrənəcəyik. İndi isə keçək əsas mövzumuz olan feillərin quruluşca növlərinə. Və burada birinci xatırlatmaq istəyərdim ki, feillər dedikdə üç köklü sadə feillər nəzərdə tutulur. Çünki bizim bu kitabda, yəni ikinci kitabda yalnız üç köklü feillərdən söhbət gedir. Və feillərin digər növlərini isə, yəni üç köklü əlavə feilləri, yəni sulasi, məzid və həmçində dörd köklü feilləri biz inşallah üçüncü və həmçində dördüncü kitablarda öyrənəcəyik. Və bu mövzuda isə, yəni bu dərsimizdə isə bizim əsas bizim mövzumuz yəni feillərdir və feillərin üç köklü sadə növləri nəzərdə tutulur. Və üç köklü sadə feillər üç kök hərfdən ibarət olur. Məsələn, zəhəbə, həmçində cələsə və s. Və bu üç köklü feillərin öyrənmək üçün, yəni tədris etmək üçün şərti olaraq birinci kökü fə hərfi ilə, ikinci kökü ayn hərfi ilə, üçüncü kökü isə ləm hərfi ilə işarə edirlər. Yəni şərti olaraq bu feillərin kök hərflərini birinci kökü fə, ikinci kökü ayın, üçüncü kökü isə ləm hərfi ilə işarə edəcəyik. Və bu səbəbdən də üç köklü sadə feillərin birinci kökünə feilin fəsi deyilir. Yəni feilin fəsi deyildikdə artıq birinci kök nəzərdə tutulur. Bu birinci kökdür. İkinci kökü isə feilin ayını deyiləcək. Yəni, feilin aynı dedikdə artıq ikinci kök nəzərdə tutulur. Üçüncü kökə isə feilin ləmi deyiləcək. Və məsələn, bu feildə, zəhəbə feilində feilin fəsi, yəni fəul fi'li zə hərfidir. Feilin ikinci kökü isə, yəni aynul fi'li, yəni feilin aynı hə hərfidir. Üçüncü kök isə, yəni feilin ləmi isə burada gördüyümüz kimi B hərfidir. Cələsə feilində isə yenə də feilin aynı, yəni birinci kökü cim hərfidir. Yəni bu feilin fəsidir. Feilin aynı ləm hərfidir. Feilin ləmi isə burada sin hərfidir. Və həmçində digər feillərdə də bu qaydada. Məsələn, biz kətəbə feilində yazsaq, yazdı feilini, kətəbə feili, feilin fəsi, yəni birinci kökü kədi, kəf hərfidir. Aynul fi'li, yəni feilin ikinci kökü tə hərfidir. Ləmul fi'li, feilin üçüncü kökü isə burada bə hərfidir. Və beləcə digər feillər də bu qaydada adlanır. Və bizim bu dərsdə öyrənəcəyimiz əsas mövzu ondan ibarətdir ki, feilin, bax, üç köklü sadə feillərin, yəni təşkil olunduqları bu üç kök hərfləri təşkil olunduqları hərflərdən asılı olaraq növlərə bölünür.
Və bu növlər aşağıda bu cürdür. Yəni indi biz bunu cədvəl şəklində, daha doğrusu qrafik şəklində yazmağa çalışacağıq. Birinci növbədə, ilk növbədə fiilin el-fi'lu el-fi'lu birinci növbədə məhz bu baxımdan, yəni feilin təşkil olunduğu kök hərfləri baxımından feillər ərəb dilində iki qismə bölünür. İki qismə bölünür və birinci növ feillər əs-səlim feillərdir. Əs-səlimu və əs-səlim feillər dedikdə burada salamat feillər nəzərdə tutulur. Yəni, hərfi tərcüməsi salamat deməkdir. Və bu hansı feillərdir? Bu o feillərdir ki, səlim feillər o feillərə deyilir ki, o feillərin tərkibində vav, yə və həmçində vav və yə hərfin çevrilmiş forması olan əlif hərfi, yəni bu üç hərf olmasın və həmçində fiilin tərkibində, yəni ikinci və üçüncü kök hərfləri eyni olan şəddə, yəni şəddəli hərf, iki qoşa hərf olmasın və həmçində fiilin kök hərflərindən hər hansı biri həmzə olmasın. Deməli, əgər fiil, baxın, bu hərflərdən, yəni bu, deməli, bu səbəb, bu amillərdən xalidirsə, yəni bu amillər, feillərdə yoxdursa, kök hərflərindən hər hansı biri, yəni kök hərflərindən hər hansı biri vav, yə və ya vav və yəni çevrilmiş forması olan əlif olmasa və həmçində ikinci və üçüncü kök hərfləri qoşa hərflər deyilsə və həmçində həmzə deyilsə, bu zaman həmən feillər əs-səlim, salamat feillər adlanır. Məsələn, bayaq yazdığımız kimi zəhəbə feili, həmçində cələsə feili, həmçində xaraca və s. bu cür feillərdə biz baxsaq, görərik ki, bu feillərin kök hərflərindən heç biri vav, yə və ya əlif deyil və həmçində şəddəli deyil, yəni ikinci və üçüncü kök hərfləri eyni hərf olaraq birləşmiş, deməli, qoşalaşmış hərf deyil və həmçində heç bir kök hərfləri həmzə deyil. Və beləliklə biz bilirik ki, bu feillər əs-səlim salamat feillərdir. Və bu feillərin salamat adlanmasına səbəb odur ki, bu feillər feilin növlərinə və həmçində formalarına görə təsrif olunarkən, yəni heç bir dəyişikliyə uğramırlar və salamat olaraq qalırlar. Və feilin deməli formasına görə təsrif olunması dedikdə biz nəyi nəzərdə tuturuq? Demək, ilk növbədə əl-madi, yəni keçmiş zaman forması. Ondan sonra əl-mudari'u, indiki zaman forması. Əl-əmru, əmr forması. Və həmçində əl-cəzm, cəzm forması nəzərdə tutulur. Yəni, bax, bu salamat feilləri əgər biz həm madi, keçmiş zaman, həm mudari, indiki zaman, həm əmr, əmr formasında və həmçində cəzm formasında salsaq, bu zaman bu feillərin kök hərflərində heç bir dəyişikliyi baş verməyəcək. Məsələn, zəhəbə feilini götürsək, zəhəbə indiki zamanda olacaq yəzəhəbu, zəhəbə indiki zamanda olacaq, demək, yəzəhəbu, əmri olacaq izhəb, və cəzm forması da olacaq ləm yəzəhəb, məsələn. Və gördüyümüz kimi zəhəbə feili kök hərfləri heç bir dəyişikliyi uğramadı. Və dəyişiklik deyikdə nə nəzərdə tutulur? Yəni, pozulmadı, düşmədi və yaxud hərəkəsi dəyişmədi. Yəni, bizim əvvəl keçdiyimiz ümumi qaydalara tam uyğun olaraq təsrif olundu. Zəhəbə, yəzəhəbu, izhəb, ləm yəzəhəb. Və həmçində cələsə fiili ilə dəyişsək, cələsə, yəclisu, iclis, ləm yəclis. Xaraca, yəxrucu, uxruc, ləm
yaxrud. Yəni, heç bir dəyişiklik baş verməyəcək. Məhz bu səbəbdən də bu feillərə əssəlim, salamat feillər deyilir. İndi isə keçək ikinci növə. İkinci növ isə kök hərflərindən hər hansı biri vav, yə və ya əlif olarsa və ya ikinci və üçüncü kök hərfləri qoşalaşmış, şəddələşmiş olarsa və ya feilin kök hərflərinin hər hansı biri həmzə olarsa, o zaman bu feillər qeyrussəlim, yəni salamat olmayan feillər adlanır. Qeyrussəlim adlanır. Və bu feillərin tərkibində, bax, bu amillər olan feillərin qeyrussəlim adlanmasına səbəb bundan ibarətdir ki, yəni belə demək olar ki, bax, bu amillər, yəni kök hərflərindən biri vaviyə və ya əlif olması və ya şəddə olması, yəni ikinci və üçüncü kök hərflərinin təkrarlanan hərflər olması və qovuşması və ya həmzə olması, bunlar sanki bir növ feilin tərkibində olan xəstəlikdir. Və bu hərflərin olması həmən feilin, bax, bayaq qeyd etdiyimiz keçmiş zaman, indiki zaman əmr və cəzm formasında təsrif olunmasına, yəni normal şəkildə və yaxud ümumi qaydalara əsasən demək, təsrif olunmasına mane olur. Və bu hərflər bəzən düşür, bəzən demək, başqa hərflə əvəz olunur, bəzən hərəkəsi dəyişir və bu səbəbdən də bu demək, göstərdiyimiz amillər feilin tərkibində olan bir növ xəstəlik kimi qəbul etmək olar. Və bu səbəbdən də tərkibində, bax, bu qeyd etdiyimiz amillər olan feillər qeyrussəlim, yəni salamat olmayan feillər adlanır. Salamat olmayan. Və salamat olmayan feillər özü də gördüyümüz kimi bunlar da iki yerə bölünür. Salamat olmayan feillər özü də öz növbəsində iki yerə bölünür. Birincisi, tərkibindəki hərflərdən hər hansı biri vav, yə və ya bunların çevrilmiş forması olan əlif olan feillər. Və bu feillərə əl-mu'təllu. Bu feillərə əl-mu'təll, yəni xəstə feillər deyilir. Çünki bu hərflərə isə, yəni vav, yə hərflərinə, bunlara isə xəstə hərflər deyilir. Xəstə hərflər. Və bu hərflərin xəstə adlanmasının səbəb ondan ibarətdir ki, səbəb odur ki, bu hərflər digər hərflərə nisbətən daha çox dəyişikliklərə məruz qalırlar. Yəni, bəzi hallarda düşürlər, bəzi pozulurlar, bəzi hallarda qayıdırlar və bəzi hallarda isə başqa bir hərflə əvəz olunurlar. Və bu səbəbdən də bu hərflərə xəstə hərflər və tərkibindəki hərflərdən, yəni kök hərflərindən hər hansı biri xəstə hərflər olan feillərə isə xəstə feillər deyilir. İkincisi isə kök hərflərindən hər hansı biri xəstə feil hərf olmayan ya şəddə və ya həmzə olan feillərə, bunlara isə deyirlər əs-sahih. Əs-sahihu və əs-sahih sözünün mənası, yəni düzgün feillər. Və bu da məna etibarilə düzgün deməkdir. Və sahih feillər demək xəstə feillərə nisbətən daha az dəyişikliklərə məruz qalırlar və bu səbəbdən də belə adlanmışlar. Və sahih feillər özləri də iki yerə bölünür. Kök hərflərindən hər hansı, yəni ikinci və üçüncü kök hərfi, yəni feilin aynı və ləmi, yəni feili əgər biz fəalə formasında yazsaq, əgər feilin ikinci və üçüncü kök hərfləri eyni hərflər olarsa və həmçində eyni hərflər olması səbəbindən, yəni birləşərək, deməli, qoşalaşarsa, bu zaman həmən feillərə, yəni tərkibində ikinci və üçüncü kök hərfləri eyni olan feillərə, yəni şəddə olan feillər, şəddəli feillərə, bunlara əl-muda'af feillər deyilir.
Və əl-mudaaf sözünün mənası yəni ikiləşmiş deməkdir. Yəni bu fiillər bu fiillərdə ikinci və üçüncü kök hərflər eyni olduğundan bunlar birləşərək sanki üç hərfli fiillər, üç köklü fiillər iki hərfli olmuşlar. Məsələn, həccə və bunun əsli həcəcədir. Yəni, həcəcədir, sadəcə bu birləşərək bu formanı almışlar. Və həmçində, məsələn, raddə. Yəni, həccənin mənası həc etmək və raddə də rədd etmək, qaytarmaq və bunun da əsli radədədir. Və burada yenə də ikinci və üçüncü kök hərflər birləşərək demək, bu formanı almışlar. Kök hərflərinə hər hansı biri həmzə olan fiillərə isə əl-məhmuz deyilir. Yəni, həmzəli fiillər. Əl-məhmuzu. Və məhmuz fiillər özü, yəni fərq etməz. İstər birinci kök hərfi həmzə olsun, istər ikinci kök hərfi. Məsələn, birinci kök hərfi həmzə olana əkələ, ikinci kök hərfi həmzə olana, məsələn, səələ, səələ, üçüncü kök hərfi isə, məsələn, qaraə. Və bu kök hərflərindən hər hansı biri həmzə olarsa, bu zaman bu fiillər məhmuz, həmzəli fiillər adlanır. İndi isə keçək mu'təl xəstə fiillərə və xəstə fiillər özləri də 4 növdür. Yəni 4 cür olur. Və əgər fiilin, yəni xəstə fiillər biz bildik ki, kök hərflərində hər hansı biri vav və ya yə olan və yaxud bunun çevrilmiş forması olan, əlif olan fiillərə deyilir. Və əgər fiilin birinci kök hərfi, yəni birinci kök hərfi, yəni fiilin fəsi vav və ya yə hərflərindən biri olarsa, bu fiillərə misal fiillər deyilir. Misal və misal sözünün mənasını biz bu dərsimizdə məhz mövzumuzla bax bu fiil olacaq. Yəni bu fiilin barəsində biz öyrənəcəyik. Və misal sözünün mənası oxşar, bənzər deməkdir. İkinci isə əgər fiilin ikinci kök hərfi, yəni aynı, fiilin aynı vav və ya yə hərflərindən və yaxud əlif olarsa, bu zaman bu fiillərə Əl-əcvaf, əcvaf fiillər və əcvaf sözünün mənası da boş fiillər deməkdir. Əcvaf fiillər deyilir. Yəni, misal fiilə, misal fiilə misal yazaq. Məsələn, vacədə və həmçində yə isə yə isə yəni, vacədə mənası tapmaq, yə isə ümidsiz olmaq və s. bu cür. Əcvaf fiillərə misal isə, məsələn, ikinci kök hərfi demək, xəstə olan fiillərə, məsələn, qalə, bəə və bu fiillərdə ikinci kök, yəni birinci və üçüncü kök hərfi arasında olan ikinci kök hərfi xəstə fiil olduğundan sanki burada boşluq əmələ gəlmişdir və bu səbəbdən bu fiillər boş əcvaf fiillər adlanır. Üçüncü növ isə Ən-naqis, naqis fiillər adlanır və bu fiillər də üçüncü kök hərfi, deməli, xəstə hərflərdən biri olan fiillərə deyilir. Məsələn, dəə, dua etmək, çağırmaq və həmçində bənə, tikmək və həmçində xaşiyə, qoxmaq. Üçüncü növ isə, dördüncü növ isə daha doğrusu, demək, bu da üçüncü kök hərfi xəstə olan fiillərdir. Dördüncü növ isə, yəni xəstə fiillərin dördüncü növ isə, demək, tərkibində iki xəstə hərf olan fiillərdir. Yəni, bir fiilin tərkibində iki xəstə hərf ola bilər. Və bu cür fiillərə də əl-ləfif deyilir.
Əl-ləfif. Və əl-ləfif sözünün mənası, hərfin mənası bürünmüş deməkdir. Və bu da məsələn, tutaq ki, vaqa, qorumaq. Və həmçində vaqa, və həmçində kəvə, kəvə, ütüləmək. Vaqa mənası qorunmaq, kəvə, ütüləmək. Və gördüyümüz kimi bu feillərdə iki xəstə hərif var. Yəni, birinci feildə, vaqa feilində birinci və üçüncü kök hərifləri xəstə hərflərdir. İkinci feildə isə ikinci və üçüncü kök hərfləri xəstə hərflərdir. Və həmçində bu ləfif feillər, deməli, əgər xəstə hərflər yanaşı gələrsə, bunlara əl-ləfif, əl-məqrun deyilir. Və əgər xəstə hərflər, demək, ayrı-ayrı olarsa, yəni arasında birinci və üçüncü kök hərfləri olarsa, bunlara əl-ləfif, əl-məfruq deyilir. Və bununla da biz gördüyümüz kimi, demək, feillərin ümumilikdə quruluşca növlərini öyrəndik. Və indi isə bizim, yəni bu dərsdən etibarən 27, 28, həmçinin 29-cu dərslərdə biz bu feilləri, yəni əsasən qeyri-sələm feilləri bir-bir öyrənəcəyik və bu necə öyrənəcəyik? Bu feillərin kök hərflərinin formalara görə dəyişərkən, yəni feil formalara görə dəyişərkən kök hərflərindəki bu hərflərin deməli baş verən dəyişiklikləri öyrənəcəyik və həmçində dəyişməsinin səbəbini də biləcəyik. Və biz bayaq qeyd etdiyim kimi 26-cı dərsimizdə misal feilləri keçəcəyik və bu bizim 26-cı dərsimizdir. Yəni 27-ci dərsimizdə əcvaf boş feilləri keçəcəyik. Bu bizim 27-ci dərsimizdə olacaq. 28-ci dərsdə biz ən-naqis, naqis feilləri keçəcəyik. Və ləfif feillər bu feillərlə eyni olduğundan, yəni əhkamları, bunları biz bir yerdə öyrənəcəyik. Yəni 28-ci dərsimiz, ümumiyyətlə, bu feillər bərabər olacaq. Və sonra 29-cu dərsimizdə isə biz mudaaf feilləri öyrənəcəyik. O ki, qaldı məhmus feillərə. Məhmus feillər sadəcə burada bir formada dəyişiklik baş verdiyindən və o da birinci kök hərfi həmzə olan feillərdə əmr formasında həmzə düşür və bu əkələ məsələn kul olur və bunu biz əvvəlki dərslərimizdə öyrənmişik və həmçində əxəzə, xuz və s. Və digər feillərdə, formalarda isə heç bir dəyişiklik baş vermədiyindən biz bunu demək öyrənməyəcəyik. O yalı səli feillərə, səli feillər isə biz əvvəlki dərslərimizdə öyrənmişik. Və indi əsas mövzumuz olan 26-cı dərs misal feillərə, yəni birinci kök hərfi vav və ya yə olan misal feilləri öyrənək. Keçək birinci növ mu'təl feillər, yəni xəstə feillərin birinci növü olan əl-misal, misal feillərə. Və biz bildik ki, ümumiyyətlə misal feillər birinci kök hərfi birinci kök hərfi, yəni fəsi, vav və ya yə olan feillərə deyilir. Və birinci kök hərfi vav olan feillərə əl-misəl, əl-misəl, əl-vavi deyilir. Yəni, vavlı misal, misal feillər deyilir. Məsələn, vavlı, deməli, əl-misəl, vaviyə misəl, vacədə tapmaq feili və həmçində vasalə və həmçində vaqafə və s. İkinci, birinci kök hərfi yə olan feillərə isə əl-misəl, əl-misəl, əl-yə-iyyü. Yəni, yəli misəl deyilir. Və bu növ feillərə deməli misal olaraq, məsələn, yəbisə, yəbisə
qurmaq. Həmçinin yəsira, asan olmaq. Yəsira. Və həmçində, məsələn, yə isə ümidsiz olmaq. Və s. misal gətirmək olar. Və bu feillərdə gördüyümüz kimi birinci kök hərfi vav və ya yə hərfləridir. Və bunu qeyd edim ki, bir şey qeyd edim ki, birinci kök hərfi yə olan, yəni əl-misəl əl-yə-i, yəni yə olan, birinci kök hərfi yə olan misəl feillərdə formalara və həmçində növə görə təsrif olunarkən bu feillərdə heç bir dəyişiklik baş vermir. Yəni, normal olaraq, ümumi qaydalara, yəni səlim feillər kimi demək, təsrif olunur və bu səbəbdən də bu feilləri biz ümumiyyətlə misal gətirməyəcəyik, öyrənməyəcəyik. Əsas bizim mövzumuz birinci növ olan əl-misəl, əl-vav, yəni vav birinci kök hərfi vav olan misal feillər olacaq. Məsələn, yəbisə feilini götürək. Yəbisə Yəbisə təsrif olunarkən indiki zamanda yəyibəsu indiki zamanda təsrif olunarkən yəyibəsu və yəbisə feilinin mənası qurumaq deməkdir. Qurumaq yəbisə yəyibəsu əmri İbəs və cəzm halda isə ləm yəybəs ləm yəybəs və gördüyümüz kimi bu feillərin bütün təsrif olunarkən, bütün formalarda, növlərdə təsrif olunarkən heç bir dəyişiklik baş vermədi və yə hərfi olduğu kimi qaldı. Və bu səbəbdən də biz birinci növ olan əl-misəlül yə-i bunu ümumiyyətlə öyrənməyəcəyik. Və bizim əsas mövzumuz olacaq, demək, əl-misəl əl-vavi. İndi isə əl-misəl əl-vavi feilə keçək. Birinci növbədə nəyə görə bu feillə məhz əl-misəl deyilir? Birinci bunu öyrənək. Birinci əl-misəl sözünün mənası ərəb dilində oxşar və bənzər deməkdir. Və həmçinin əl-misəl, yəni timsalında oxşar, bənzər deməkdir. Və bu növ feillərin, yəni birinci kök hərfi vav və yə olan feillərin Əl-misəl, misəl adlanmasına səbəb, yəni oxşar, bənzər adlanmasına səbəb odur ki, bu feillər, ümumiyyətlə, bu növ feillər digər feil növlərinə, yəni xəstə feillərin digər növlərinə, yəni əl-əcvaf, boş və həmçində ən-naqis, naqis feillərə nisbətən ən az dəyişikliyə uğrayan feillərdir. Və burada dəyişiklik, indi biz öyrənəcəyik ki, yalnız indiki zamanın, indiki zaman formasında olur. Və bu səbəbdən də bu feil bir növ demək, əs-sahih, yəni düzgün feilə oxşuyur. Yəni, dəyişiklik baş verməsindən, deməli, baş verməsi səbəbindən daha az, yəni, daha az dəyişikliyə uğradığından bu deməli, baxımdan bu sahih və ya əs-səlim feillərə oxşuyur. Çünki səlim feillər ümumiyyətlə dəyişiklik baş vermir, əs-sahih feillərdə isə nisbətən az dəyişikliyi baş verir. Amma bu feildə məhz bu baxımdan, yəni əl-əcvaf və naqiz feillərə nisbətən daha az dəyişikliyə uğradığından, yəni təsrif olunarkən, bu bir növ o feillərə, sahih feilə bənzədiyindən belə adlanmışdır. İndi isə keçək baş verən dəyişikliyə. Dəyişiklik isə bundan ibarətdir. Məsələn, vacədə feilini vacədə feilinin biz indiki zamanını yazsaq
Vacədə feili indiki zamanda yəcidu olacaq. Vacədə yəcidu. Həmçində vasalə, indiki zamanda yasilu olacaq. Vasələ yasilu. Həmçinin vaqafə feilini də götürək. Vaqafə indiki zamanda olacaq. Yəqifu. Və burada biz diqqət etsək, görərik ki, nə baş verdi? Demək, birinci, indiki zaman formasında birinci kök hərf olan bu vav hərfi düşdü. Yəni, feil əslində belə olmalıydı. Yəni, yəcidu feili əslində olmalıydı. Yəvcidu. Yəvcidu olmalıydı. Həmçində yasilu olmalıydı. Yəvsilu. Yəni, qaydaya əsasən, bizim keçdiyimiz ümumi qaydaya əsasən yəvsilu olmalıydı. Və həmçində yəqifu da qaydaya əsasən olmalıydı yəqifu. Yəqifu olmalıydı. Və burada nə baş verdi? Demə, indiki zaman feillərində həmən bu vav hərfi düşdü. İndi isə keçək, nə səbəbdən düşdü, hansı səbəbdən düşdü? Və biz diqqət etsək, birinci görərik ki, bu feillərdə ikinci kök hərfi, yəni feilin ikinci kökü, hansı ki bu kök hərfi, kökün hərəkəsi, yəni əvvəl bildiyimiz kimi səməidir, yəni qaydalara əsasən deyil, ərəblərdən eşidilərə əsaslanır. Gördüyümüz ki, bu hərflərin ikinci kökü bütün feillərdə, yəni hansı ki vav pozulan feillərdə kəsirəlidir. Yəni, kəsirədir. Və düşməsinə səbəb isə, yəni bu vav hərfinin indiki zaman formasında düşməsinə səbəb isə alimlər, yəni dilçilər belə izah edirlər ki, qrammatika alimlər belə izah edirlər ki, bunun düşməsinə səbəb üçüncü şəxsin təkində, yəni üçüncü şəxsin kişi cinsinin təkində həmən bu vav hərfinin kəsirə ilə Y arasında gəlməsidir. Və həmən bu vav hərfi kəsirə ilə Y arasında gəldikdə bir növ dildə çətinlik yaranır. Yəni, yəvcidu demək çətindir və həmçində yəvsilu və həmçində yəvqifu. Çünki kəsirə ümumiyyətlə ağır hərəkə hesab olunur ərəb dilində. Amma damma ilə fəthə isə kəsirəyə nisbətən daha yüngül hərəkə sayılır. Və vav hərfi və həmçində yə hərfi özü də ağır hərəkədir və vav hərfinin yə ilə kəsrə arasında gəlməsi dildə çətinlik əmələ gətirir və bu çətinliyi aradan qalxması isə həmən bu vav hərfinin düşməsi ilə baş verir. Və bu səbəbdən demək, vacədə feili indiki zamanda olur. Yəcidu, vasələ yəsilu, vaqafə yəqifu. Və buradan belə bir sual çıxa bilər. Yaxşı, əgər çətinlik üçüncü şəxsdə əmələ gəlirsə, yəni yə ilə kəsirə arasında, bəs digər şəxslərdə, yəni birinci, ikinci şəxsdə, həmçində birinci şəxsin cəmində, burada yə hərfi deyil, əlif hərfidir. Yəni əlif, həmçinin nun və ya tə hərfi gəlir. Bəs bunlarda niyə görə düşür? Cavab isə belədir ki, həmən bax bu çətinlik üçüncü şəxsdə əmələ gəlir və vav hərfi düşür və həmən bu dəyişiklik, yəni bu vav hərfin düşməsi digər şəxslərdə də cəryan edir. Yəni, öz təsirini deməli, saxlayır və bu səbəbdən digər şəxslərdə də həmən
deməli bu vav hərfi düşür. Yəni yəcidu üçüncü şəxsdədir. Ənə əcidu, əntə təcidu, ənti təcidinə, huva yəcidu, hiyə təcidu, həmçində nəhnu nəcidu, əntum təcidunə, əntunnə təcidnə, hum yəcidunə, hunnə yəcidnə. Gördüyümüz kimi bütün şəxslərdə həmən bu dəyişiklik qaldı. Yəni deməli vav hərfinin kəsrə ilə yə arasında gəlməsi. Həmçində vasələ yəsilu da həmçinin vasələ mənası çatmaq, yetişmək, vaqafədə dayanmaq, durmaq. Ənə asilu, ənə aqifu, həmçində taqifu, tasilu və s. bu qaydada bütün şəxslərdə həmən dəyişikliyi qalır. Bu, deməli, vav hərfinin düşməsinə səbəbdir. Yaxşı, indi belə bir sual çıxır ortalığa. Əgər misal feilin ikinci kök hərfi kəsrə deyil, damma və ya fəthə olarsa, bu zaman bu vav hərfi düşürmü? Cavab odur ki, xeyir. Yəni, qayda əsasən biz bildik ki, həmən bu vav hərfi yalnız ikinci kök hərfi kəsrə olduqda düşür. Məsələn, misal yazaq. Misal yazaq. Vacuhə və yaxud vacuhə feilin götürək. Və bu feil, vacuhə feilinin mənası, yəni dəyərli olmaq və həmçində məşhur olmaq kimi mənasını verir. Vacuhə feili vacuhə feili indiki zaman forması bunun yəvcuhudur. Gördüyümüz kimi ikinci kök hərfin hərəkəsi burada dammadır. Vacuhə yəvcuhu. Gördüyümüz kimi burada ikinci kök hərfi fərqin hərəkəsi damma olduğundan vav hərfi düşmədi. Çünki biz bildik ki, vav hərfi ancaq ikinci kök hərfi kəsrə olan feillərdə, feil formalarında düşür. Həmçində başqa bir feil, fəthəyə misal, vacilə yəvcəlu. Vacilə İndiki zamanı yəvcəlu. Və vacilənin mənası qorxmaq, qorxmaq deməkdir. Vacilə yəvcəlu feilində də gördüyümüz kimi ikinci kökün hərəkəsi fəthə olduğundan yenə də burada vav hərfi düşməmişdir. Və deməli, biz bununla da bir daha təkrar edirəm qaydanı. Qayda belədir ki, əgər feilin ikinci kök hərfi, yəni misal feilin indiki zamanda, indiki zaman formasında ikinci kök hərfi kəsrə olarsa, bu zaman feilin birinci kökü olan vav hərfi indiki zamanda düşür. Amma əgər damma və ya fəthə olarsa, bu zaman vav hərfi düşmür, olduğu kimi qalır. Keçək başqa bir məsələyə. Ərəb dilində bəzi feillər var. Bəzi feillər var. Bu feillərin ikinci kök hərfi fəthə olmasına baxmayaraq yenə də orada vav hərfi düşmüşdür. Və bu feillərdən məsələn bir ikisini yazaq. Məsələn, vada'ə qoymaq feili. Vada'a feili. Vada'a. İndiki zamanda bu feil olacaq yada'u. Yada'u. Əslində isə bu yada'u olmalıydı. Yəvdə'u. Həmçində başqa bir misal. Vaqa'a yəqa'u. Vaqa'a düşmək. Vaqa'a. İndiki zamanı yəqa'u. Əslində isə bunun
bu yavqa'u olmalıydı. Yavqa'u olmalıydı. Həmçində, məsələn, vata'a fiili. Həmçinin vata'a yata'u. Vata'a yata'u. Və bunun da mənası tapdalamaq deməkdir. Vata'a yata'u. Əslində isə bu yavta'u, yavta'u olmalıydı. Qaydaya əsasən yavta'u olmalıydı. İndi belə bir sual çıxır ortalığa ki, biz ümumi qayda belə keçdik ki, əgər fiilin ikinci kök hərfi kəsrə olarsa, vav hərfi düşür. Amma bu fiillərdə isə ikinci kök hərfinin hərəkəsi gördüyümüz kimi fəthədir. Bəs niyə görə düşdü? Cavab bundan ibarətdir ki, gördüyümüz kimi biz diqqət etsək görərik ki, bu fiillərin üçüncü kök hərfi həmzə, ə və ya ayn hərfindən ibarətdir. Ə və ayn. Və ə və ayn hərfləri, yəni həmzə, ə və ayn hərfləri hər ikisi boğazın dərinliklərindən, ən dərin yerindən, yəni tələffüs olunan məxrəci, deməli boğazın ən dərin olan yerindəndir. Və bu səbəbdən də əslində bu fiillərin, yəni dilçi alimlər araşdırıb görmüşlər ki, əslində bu fiillərin əsli vata'a, yəni indiki zamanda yavta'u yox, indiki zamanda yavti'udur. Yəni əslində bunların ikinci kök hərfinin indiki zaman formasında hərəkəsi kəsrədir. Sadəcə bunların sonuncu hərfləri boğaz hərfi olduğundan və kəsrədən sonra bu boğaz hərflərini tələffüs etmək çətin olduğundan, deməli bunlar fəthələşmişlər. Və vav hərfinin düşməsi isə bu hərflərin fəthələşməmişdən əvvəl, demək, baş verib, yəni vav hərfinin düşməsi və daha sonra isə düşdükdən sonra bu dilin rahatçılığı üçün bu ikinci kök hərfi fəthələşir. Yaxşı, belə bir sual çıxır ortalığa. Bəs biz nəyə əsasən, nədən bilirik ki, bu feillərin ikinci kök hərfi məhz əsli kəsrədir? Cavab odur ki, bu bəzi ərəb qəbilələri hələ də bu feilləri, yəni vata'a yata'u kimi deyil, vata'a yati'u və həmçində vada'a yadi'u, vaqa'a yəqi'u kimi bunları tələffüz edirlər, işlədirlər. Və bu səbəbdən də deməli, dinçilər görmüşlər ki, bu hərfləri, bu fiillərin, yəni sonu həmzə və aynla qutaran fiillərin əsli, ikinci kök hərfin əsli kəsrədir. Sadəcə dilin rahatçılığı üçün bunlar fəthələşib və vav hərfinin düşməsi də burada gördüyümüz kimi qaydaya uyğundur. Yəni əsli kəsrə olduğundan bu vav hərfi düşmüşdür. Və həmçində vahəbə fiili də eyni formada vahəbə fiili də vahəbə, yəni bəxş etmək, əvəzsiz vermək və vahəbə fiili də bəzi dilçi alimlərin rəyinə görə, yəni indiki zamanı bunun yəhəbu olacaq. Əslində isə yəvhəbu olmalıydı. Yəvhəbu. Və bu, bəzi dilçi alimlərin rəyinə görə vahəbə feili istisnadır, istisna olaraq, yəni ümumi qayda istisna olaraq işlənən feildir. Bəziləri isə deyilər, xeyr, burada da hə hərfi də, hə hərfi də yerə boğazın dərinliyindən tələffüs olunur və bunun da əsli vahəbə yəhibudur və burada deməli, əsli kəsrə olduğundan yenə də burada vav hərfi düşmüşdür. İndi isə keçək misal feillərin əmr formasına. Misal feillərin əmr forması. Və biz əvvəlki dərslərimizdən, yəni əmr feilini deməli, düzəlmə qaydasından, əmr feilinin düzəlmə qaydasından bilirik ki,
Ərəb dilində fiillərin əmr forması indiki zamanın ikinci şəxsindən düzəlir. Və bu səbəbdən də, yəni eyni qayda olaraq, yəni burada da misal fiillərdə də yenə də fiilin, yəni əmr forması ikinci indiki zaman fiilinin ikinci şəxsindən düzəlir. Və sadəcə burada bir şey nəzərə almalıyıq ki, indiki zaman fiilində birinci kök hərfi vav hərfi düşmüş və əmr fiili düzələrkən də deməli bu hərfin düşməsi qaydaya, yəni əmr fiilinin düzəlmə qaydasına heç bir təsir göstərmir. Yəni məsələn vasələ fiilinin əmr fiilini, əmr formasını düzəldək. İkinci şəxs formasını götürək. Məsələn ikinci şəxsdə əntə tasilu, əntə tasilu, ənti tasilinə qadın cinsində, təkdə ənti tasilinə, tasilinə, cəmdə əntum tasilunə, əntum tasilunə, qadın cinsində isə əntunnə, əntunnə, tasilnə. İndi isə keçək ümumi qaydaya əsasən əmr fiilinin düzəltməyə. Birinci növbədə biz bilirik ki, ilk növbədə indiki zaman fiilindən indiki zaman hərfləri düşür. Və indiki zaman hərfləri düşdükdən sonra biz baxırıq. Əgər fiilin fiil sukunla başlayırsa, bu zaman biz birləşdirici həmzə əlavə edirdik. Məsələn, zəhəbə, əntə təzəhəbuda əmr fiilini düzəldərkən biz indiki zaman hərfini pozurduq və görürdük ki, ikinci, birinci kökün hərfi sukundu və bu səbəbdən birləşdirici həmzə əlavə edib biz izhəb və sonra fiilin sonunu sukunlaşdırırdıq. Burada isə yenə də həmən qaydada pozacağıq və pozduqdan sonra görürük ki, fiil sukunla başlamır. Yəni, səlim fiillərdə fərqli olaraq vav hərfi düşmüş, yəni vavı düşmüş, birinci kök hərfi düşmüş, misal fiillərdə fiil sukunla başlamadığına görə biz bura birləşdirici həmzə əlavə etmirik. Qalır bizə nə? Fiilin sonunu cəzm etmək və cəzm edərkən əntə sil, vasələ yəsilu sil və ənti, yenə də burada nun hərfi düşəcək və yə hərfi qalacaq, sili və vasələ fiilinin mənası çatmaq, yetişdirmək və həmçində birləşdirmək kimi mənanı verir. Sili, yetiş, çat və ya birləşdir. Və əntum, yenə də burada nun düşəcək, raf əlaməti olan nun düşəcək, əlif əlavə olacaq, silu, əntun nədə isə heç bir dəyişikliyi baş verməyəcək. Və həmçində vaqafə fiilində də həmən qaydada. Əntə təqifu əmri olacaq qif. Demək, burada vasələ yəsilu əmri oldu bunun. Sil vaqafə yəqifu qif. Qif və həmçin vada'a yəda'u əmri olacaq da'a. Yəni, indiki zaman hərfi düşəcək və fiilin sonu sadəcə burada sukunlaşacaq. Və həmçində ənti qifi, əntum qifu, əntunnə qifnə. Əntə da'a, ənti da'i, əntum da'u, əntunnə da'nə. Və s. digər misal fiillərdə də bu qaydada olacaq. Və həmçində cəzm halında da yenə də heç bir dəyişiklik baş vermir, yəni vav hərfi pozulmuş olaraq qalır. Məsələn, lə təqif, lə təqif fit tariqi,
yolda, la taqif fit tariqi, yolda durma. Gördüyümüz kimi burada yenə də heç bir dəyişiklik baş vermədi. Və yaxud la tada hazəl kitabı aləl məktəbi, bu kitabı stolun üzərinə qoyma və s. 26-cı dərsin növbəti qrammatik mövzularından biri də ət-təsğiru və ya isimlərin kiçiltmə mənasıdır. Və ərəb dilində müəyyən məqsədlər üçün bəzi sözlərin kiçildilməsinə ehtiyac duyulur. Və bu məqsədlərdən məsələn əzizləmə məqsədi ilə və həmçinin məqsədlərdən biri demək istehza və təhqir etmək məqsədi ilə məsələn hansısa müəyyən bir ismi kiçiltmək lazım olur. Və yaxud hansısa bir əşyanın həcmini kiçiltmək üçün demək bu məqsəd üçün istifadə olunur. Və həmçində bəzən də uzaq ehtimal olunan bir məsafəni qısaltmaq üçün istifadə olunur. Və kiçiltmə ümumiyyətlə ərəb dilində isimlərə aid olan bir xüsusiyyətdir. Yəni isimlər kiçildilir və həmçində hallanan isimlər kiçildilir. Yəni mu'rab hallanan isimlərdir. Hallanmayan isimlər isə yəni şəxs əvəzlikləridir və həmçində bəzi demək hallanmayan sözlər bunlar kiçiltməyə məruz qala bilmir. Və həmçində demək kiçildilərkən isimlər kiçildilərkən bunu nəzərə almaq lazımdır ki, şəriətdə ehtiram olunan sözlər, yəni Allah Taalanın adlarıdır, məsələn, məsciddir və s. bu kimi dinin demək şüarlarından və həmçində demək sayılan sözlər ərəb dilində Qurandır və s. bu sözlər kiçildilə bilməz. İndi isə keçək kiçiltmənin deməli formasına. Ərəb dilində ümumiyyətlə isimlərin hərflərinin sayından asılı olaraq kiçiltmə demək müəyyən forma, həmin sözü, ismi hərflərinin sayından asılı olaraq formaya, müəyyən formaya salmaqla demək düzəldilir. Və bu dərsimizdə biz 3 hərfdən ibarət olan sözlərin kiçildilməsini öyrənəcəyik. Yəni söz əgər 3 hərfdən ibarətdirsə, yəni burada fərqi yoxdur hansı hərəkət olursa olsun və biz bu hərf sözü kiçildərkən bu qaydaya riayət eləməliyik. İlk növbədə birinci kök hərfi dammalaşır, ikinci kök hərfi fəthələşir və sonra ortaya, yəni ikinci hərflə üçüncü hərfin arasına bir sakin yə əlavə olunur və sonra ismin sonu tənvinləşir. Və nəticədə söz fu'ilun formasını alır. Fu'ilun formasını alır. Yəni, məsələn, cəbəlun dağ deməkdir. Cəbəlun, biz bunu kiçiltmək istəyərkən birinci hərfi dammalaşdıracaq. İkinci hərf olduğu kimi qalacaq. İkinci hərf ilə üçüncü hərfin arasına sakin yə hərfi əlavə edəcəyik və cəbəlun sözü cübeylun kimi demək çirilir. Cəbəlun dağ, cübeylun isə kiçik dağ və ya təpəcik kimi tərcümə olunur. Həmçinin məsələn qaləmun qələm və bu da kiçildilərkən ümumi qaydaya əsasən birinci hərf dammalaşır, ikinci hərf fəthələşir, ikinci hərflə üçüncü hərfin arasına sakin yə əlavə edirik və bu yə hərfi kiçiltmə bildirən yə adlanır. Yəni yə ut-təsğir adlanır. Və bu söz, bu yə hərfi hansı sözün tərkibində varsa, o söz deməli kiçildilmiş söz, əl-ismul musaqqar adlanır. Quleymun demək kiçik qələm adlanır. Və həmçinin də məsələn vələdun uşaq, oğlan uşağı vələdun yenə də kiçildilərkən birinci hərf dammalaşır,
ikinci hərfi fəthələşir, ikinci hərfi üçüncü hərfin arasına yə hərfi alınır, vuleydum kimi demək kiçildilir. O ki, qaldı 4 hərfdən və ya 5 hərfdən ibarət olan isimlərin kiçildilməsinə, biz bunu gələcək dərslərimizdə inşallah öyrənəcəyik. Növbəti qrammatik mövzumuz isə hə, huva, zə, yəni o, budur mənasını verən və həmçində bu kimi ifadələrin ərəb dilində demək işlənməsidir. Ümumiyyətlə, hə, huva, zə, hə, huva, zə sözünün əsli huva həzə deməkdir. Huva həzə deməkdir. Yəni, məsələn, kimsə səndən soruşur ki, əynəl kitabu, kitab haradadır və sən demək istəyirsən ki, o budur. Yəni, huva həzə. Və bu cür söz, yəni burada huva mübtədadır və həzə xəbərdir. Və biz, deməli, burada işarə əvəzi, yəni ümumi qayda belədir ki, əgər mübtəda şəxs əvəzliyi olarsa və xəbər isə işarə əvəzliyi, yəni yaxın üçün bildirən, yəni yaxın bildirən, yəni həzə, həuləi, həzihi işarə əvəzliklərindən biri olarsa, bu zaman işarə əvəzliyinin önündə gələn tənbih, yəni diqqəti cəlb etmək üçün istifadə olunan bu hə hərfi, bu hə hərfi keçir işarə şəxs əvəzliyindən əvvələ və şəxs əvəzliyi hə ilə deməli işarə şəxs əvəzliyinə işarə əvəzliyinə bitişik olaraq yazılır. Necə ki bax biz burada görürük. Hə huva zə və bunun da mənası o budur mənasındadır. Və həmçində əgər qadın cinsində olarsa, məsələn hiyə həzihi, məsələn, mən deyirəm ki, əynəl məcəllətu, jurnal haradadır? Və hiyə həzihi demək istəyirsənsə, bu zaman yenə də bu həni keçirəcəksən əvvələ və bu hə, hiyə, həzihi işarə əvəzliyi isə zi kimi qalacaq. Hə, hiyə, zi, o. Budur. Və həmçində şərt deyir ki, burada üçüncü şəxs olsun. Birinci şəxs də ola bilər. Məsələn, deyirəm, əynə həmidun? Həmid haradadır? Əynə həmidun? Və həmid cavab verərək, mən buradayam demək istəyirsə, yəni, ənə həzə demək istəyirsə, bu zaman bu, yenə də hə burada keçəcək əvvələ və olacaq hə ənə zə, yəni mən buradayam kimi işlənəcək və s. digər deməli formalarda da eyni qayda olaraq bu cür dəyişir. Yəni, əgər mübtəda şəxs əvəzliyi olarsa və xəbər isə işarə əvəz, yaxın bildirən işarə əvəzliklərindən biri olarsa, bu zaman hə ut-tənbih keçəcək əvvələ və şəxs əvəzliyi işarə əvəzliyinə bitişərək yazılır. Və qrammatik təhlil, sintaktik təhlil olunanda da yenə də burada hə ut-tənbih kimi irab olunacaq, ənə mübtəda, zə isə xəbər kimi irab olunacaq. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين